aziz dostlar, necəsiniz? Mən Şahisə Kamralı yenə sizinlə birlikdəyəm. Bugün Azərbaycan dili dərsinin 61-ci dərsindəyik. Bugün Azərbaycan dilində musiqi və Azərbaycan musiqisi dərsini keçəcəyik. Assalamu aleykum, mən Şahisə Kamralı yenə siz bilən bir gəmən bugün. Azərbaycan dilində musiqi və Azərbaycan musiqasını qorub çıxarız. Əlbəttə, bir dilini öyrənəyətkəndə oşə dilinin mədəniyyəti, yəni oşə xalqın mədəniyyəti, sənəti, fanı və barcha ədəbiyyatı, bütün mədəni, marifi tamamlarını xəm odam öyrənəsi gələdi. Şunun üçün bugün Azərbaycan musiqasını xəm qorub çıxarız. Təyyar bolsanız, gəlin başladık. Musiqi. Musiqi səsli, bədii obrazları gerçəklikdə əks etdirən, İnsanın psixikasına fəal təsir edən incə sənətin növlərindən biridir. Yəni, musiqi bizim bütün ruhiyyatımızga, bizim fikirləşimiz, xat-xərəkatımız, xəyat tarzımızga icabi təsir qorsatadigən sənət turlardan biri xoblanadı. Müasir insanın 160 min il əvvəl Afrikada yarandığı cüman edilir. Təxminən 50 min il əvvəl insanlar xəyat üçün yararlı qitələrdə məskunləşmişdir. Tarixçilər təcrid edilmiş bir qrup tayfaların belə musiqisi olduğunu nəzərə alaraq ilk musiqinin də məhz Afrikada yarandığını güman edirlər. Afrikada yaranması güman edilən musiqi 50 min ildir ki, insan həyatının ayrılmaz bir hissəsinə çevrilmişdir. Musiqi insana təsiri, yəni musiqanın adamlarga qanday təsiri var? İstənilən musiqi əzələlərdəki yorğunluğu aparır və hərəkət qabiliyyətini artırır. Yəni, hər qanday musiqi adamın müşəklərdəki çərçivini oladı və hərəkətini küçəytirədi. Məlumatın aydın və konkret olaraq qəbul edilməsini təmin edir. Yəni, məlumatını anıq və rəvşən qəbul qılıb olışıqı yordan berədi. Musiqinin insana təsirini araşdıran alimlər klassik musiqinin insana möcüzəvi təsirini müəyyən etmişlər. Yəni, alimlər musiqanın insanga ruhi təsiriga, yəni ruhiyyətiga təsirini isbotlab berishgan və ayniqsa klassik musiqanın inson ruhiyyətiga ijobiy təsirini isbotlashgan və aniqlashgan. Burada daha çox Mozart, Vivaldi, Grieg, Beethoven, Schubert, Schumann, Tchaikovsky kimi bəstəkarların əsərləri vurğulanmışdır. Gəlin indi Azərbaycan dilindəki bəzi musiqiyə aid olan sözləri öyrənək. Birincisi, ahəng, yəni ahəng deyəni. Mahnı sözləri, mahnı bu qoşuq deyəni, mahnı sözləri bu qoşuq sözləri deyəni. Nota, nota, ritm, ritm, ahəngli, akordlu, yəni ahəngli deyəni. Akordsuz, akordsuz, rəqs, rəqs, xalq musiqisi, yəni xalq musiqası deyəni. Ağır metal, ağır metal, caz, caz, opera, pop, bəstəkar, bəstəkar, yəni bəstəkar deyəni, kompozitor. Musiqici, musiqici, musiqaçı, o umumi olganımızda, yəni bütün bəstəkarlar, çalğıçılar, sazəndələr hamısını musiqici, yəni musiqaçı deyilədi. İfacı, ifacı, icra etuvçi. Misal üçün, qoşuqçı xam ifacı deyilşi mümkün, ya ki, qaysıdır musiqi əsbabını, yəni musiqi sazını çələdikən insanga xam ifacı, yəni icra etuvçi deyib xam müraciət qılışımız mümkün. Basçı, basçı, barabancı, piyanist, pop ulduzu, yəni pop yıldızı, müğənni, bu qoşuqçı deyəni, müğənni. Zilhan, musiqi dinləmək, yəni musiqanı eşitiş, musiqa dinləş. Alət ifa etmək, yəni qaysıdır çorğu əsbabını çəliş deyəni. İfa etmək, çəlmək mənasıdır xan, gələdi, ya ki, icra etmək. Musiqi aləti, yəni musiqi əsbab. Lentə yazmaq, yəni lentəgə yazıb alış. Mahnı oxumaq. Yəni, qoşuq küyləş, bu yerdə küyləş oxumaq fiili bilən işlətilədi.
qo'shiq aytish, ya'ni mahni o'qimoq. Tomoshachi, tomoshabinlar. Konsert, konsert. Himn, madhiya. Mahni qo'shiq, saz, ovoz degani. Azərbaycan musiqisi, Azərbaycan mədəniyyətinin bir qolu olub, Azərbaycan milli folklorunu təmsil edən, xalq və ya ayrı-ayrı Azərbaycanlı bəstəkarlar tərəfindən yaradılmışdır. Azərbaycan musiqisi çox əsrlik inkişaf yolundan keçmişdir. Onun kökləri əsrlərin dərinliklərindən gəlib çıxır. Çox qədim zamanlardan, Qobustanda qaya üstü rəsimlərdən, yallı rəqs yəni, başlayaraq Azərbaycanda melodiya və ritm zənginliyi ilə fərqlənən çoxlu sayda mahnılar, müxtəlif rəqslər, çobanların tütəkdə çaldığı havalar səslənir. Azərbaycanın ən məşhur caylardan biri bölgən Qobustan məkanı, yəni Qobustan tumanıqə borsəngiz, o yerdə qadimi insanların, yəni ən qadımki davırdəki insanların izləriqə düş gələsiz. O yerdə, ana oşə qayələrdəki izdə yallı rəqs, yəni yallı tüşüş rəqsini çizib qoyulgən. Oşə bəytdəki qadimi insanlarda xəm musiqə çəlib rəqs tüşüş adəti an-ana bolgən və bu, musiqənin nə qədər qədimi sənət ikənliginin bir ispatıq soplanadı. Gəlin ində Azərbaycan musiqisinə nəzər salaq. Azərbaycan musiqisi nələrə əhatə edir? Birincisi, klasik musiqi, yəni Azərbaycan operası və Azərbaycan baleti. İkincisi, halk musiqisi. Halk musiqisinə aşıq sənəti, meyxana və muğam girir. Populyar musiqi. Yəni, zamanəvi musiqa deyənim. Gəlin yəndə mənə şu musiqalarını qorub çıxayırıq və onlara tarif verəyirik. Tarif veriyotkənimizdə musiqanın bazı terminləri qəxan qovaq bolamız. Klasik musiqi. Azərbaycan klasik musiqisi klasik musiqicin qollarından biridir. 20-ci əsrin əvvəllərində ictimai, siyasi və mədəni yüksəliş şəraitində Üzeyir Hacıbəyev müasir Azərbaycan peşəqar musiqi mədəniyyətinin əsasını qoydu və şifahi ənənəli milli sənətlə bəstəkar yaradıcılığın sintezini yaratdı. Yəni, Azərbaycanda Üzeyir Hacıbəyev bu, Azərbaycanın klasik musiqası ki, deyəli, əsas solgən insanlardan biri xüsoplanadı. Onun şərafatı bilən Azərbaycan klasik musiqası rivaclandı və bütün dünyaya tanıldı. Azərbaycan operası. Azərbaycan operasında əsasçılarından biri bu Üzeyir Hacıbəyevdir. 1908-ci il yanvar ayının 12-sində ilk milli Azərbaycan operası Üzeyir Hacıbəyev Leyli və Məcnun operasının ilk tamaşası. 1913-ci il oktyabrın 25-ində isə ilk milli musiqili komediya Arşın Malalan operettasının premierası oldu. Biləsiz, Azərbaycanın ən məşğur filmlərdən biri bu Arşın Malalan xüsoplanadı. Biz bolaligimizdən biri bu kinonu sevib tamaşa qılamız. Xəməmizin bolaligi Arşın Malalanın qoşıqları bilən ötkən desək, xəm bu bolaga bolmaydı. Və mənə şu Arşın Malalan qoşıqı operasını Üzeyir Hacıbəyev yazgən edib. Azərbaycan baleti. Azərbaycan baleti baletin qollarından biridir. Azərbaycan baletin yaranma tarixi 1940-cı ildən Əfrasiya Bədəlbeylinin Qız Qalası baletini səxnələşdirdiyi tarixdən hesablansa da, əslində onun rüşeyimləri 1920-ci ilərin əvvəllərində qoyulub. Yəni, Azərbaycan baletinin əslədə paydivarı 1920-ci ildə qoyulgən, ləkin ən məşğur balet 1940-cı ildə qız qalası bolgən üçün əsas qoyulgəni 1940-cı ildə işədi. Xalq musiqisi. Bütün xalqlarda bolgənidik, Azərbaycanın həm özün xalq musiqaları var. Azərbaycan xalq musiqisi Azərbaycan və onun Avropa və Asiyada olan keçmiş ərazilərində yaşamış bütün sivilizasiyalarının fərqli mədəni dəyərlərini özündə birləşdirir. Onun unikal quruluşuna bir çətir altında regional fərqlər daxildir. Azərbaycan xalqının musiki, poetik yaradıcılığın ən qədim və önəmli janrlarına olan mahnılarında onun pak,
yüksək mənəviyyatı, daxili aləmi, arzuları, ümidləri əks olunmuşdur. Azərbaycan aşiq sənəti, yəni gəlin endə Azərbaycan xalq musiqasının içində nimalar qırışını qorub çıxaylıq. Misal üçün, Azərbaycan aşiq sənəti, yəni biznin baxşı sənətiyə oxşab getədi. Aşiq musiqisi şifahlı ənənəli Azərbaycan musiqi mədəniyyətinin ən qədim sahələrindən biri olan aşiq sənətinin mühüm tərkibi hissəsidir. Aşiq sənətində musiqi, poeziya, təhkiyə, rəqs, pantomima, teatr sənəti elementləri üzvi şəkildə birləşmişdir. Aşiq sənətinin janrları olan qoşma, geraylı, mühəmməz, ustadnamə, qıfıl bəndlə yanaşı qoşmanın təcniz, cığalı təcniz növlərindən ibarətdir. Meyxana Azərbaycanın yana məşhur bolgan xalq musiqalardan biri bu mayxana deyişədi, yəni mayxana sənəti. Ən qızıqarlısı şundadır ki, mayxana sənəti deyərli qışloq joylardakı toylarda hələ gecə davam etədi, yəni yoxalıb getməgən. Meyxana nəmə? Meyxana bir ritmgə asaslanyan musiqa sadası astıda o şehirdə toqılıb getilədikən qoşqa aytilədi, yəni bir-bir bilən aytışı qılıb. Ana şu qoşqını bir-birigə cavab sıfatı da berişədi. Mana şu, Azərbaycanın en məşğur xalq musiqalardan biri xüsablanadı. Meyxana Azərbaycanın məxsus zərb alətini müşahidə ilə oxunan və ya deklamasiya edilən metrikləşdirilmiş musiqi poetik janrdır. Meyxanada iki və daha artıq meyxanacı müşahidə şəkildə bədahətən söyləyir. Yəni, o yerdə iki qoşıqçı yoddan qoşıq aytıb boradı və yodlab olməgən boradı. Bir sözünü aytışadı və qoşa bir söz, ya ki, bir gəb qanday ifadə aytılgəndən sonra o şey ifadəgə maslab, şiir doqub onu qoşıq qılıb aytıb getişədi. Mana şu, Azərbaycanda meyxana sənəti deyilədi. Muğam və ya muğamat. Bizning maqomga to'g'ri keladi, lekin Ozarbayjon muqomi butun dunyoga mashhur hisoblanadi. Bizning maqom qanchalar butun dunyoga mashhur hisoblansa, Ozarbayjon muqomi ham butun dunyoga mashhur hisoblanadi. Muqom murakkab ideya, emotsional ma'no tashiyan, darin va bitkin tafakkur, badiy hayajon va muxtalif musiqiy obrazlarning inkishofini ifoda etgan musiqiy janrdir. Muğam yarandığı ən qədim zamanlardan başlayaraq, əsrlər boyu davam edən tədrici inkişaf və təkamül prosesi nəticəsində yetkinləşmiş və formalaşmış, kamilləşmişdir. Azərbaycanda muğamı adətən muğam üçlüyün müşahidə ilə xanəndə ifa edir. Azərbaycan popülər musiqisi, yəni Azərbaycanın zamanəvi musiqası, onlara nimalar qıradı Azərbaycan? Pop musiqası, yəni Azərbaycan pop musiqisi, Azərbaycan cazı, Azərbaycan roku, Azərbaycan hip-hopu, elektronik rəqs musiqisi, yəni Azərbaycanın bu zamanəvi musiqaları xüsablanır. Əlbəttə bu, zamanəvi qoşıqlar xarici musiqalar bilən çəmbərçəs bağlıq bolub getgən və bir-bir bilən qoşulub getgən. Şunday bolsa xam, ularda Azərbaycan musiqasının ritmini, Azərbaycanın özüge məxsus bolgan milli musiqasını xam qızatışıngiz mümkün. Əlbəttə, musiqa bundan keyin xam rivojlanıb boradı. Rivojlanıb borgani sarı bərçə musiqalar birləşi, bir-birgə qarab durub təkamilləşə başlaydı. Bu isə əlbəttə, icabi tamamıdır. Mənə aziz dostlar, bugün Azərbaycanın gözəl musiqası haqqıda qısqaçı ma'lumotga ham ega bo'lik va u yerda ko'rib turganingizdek yangi so'zlar ham chiqdi. Musiqiy terminlarni ham ko'rib chiqdik. Albatta bu sizga asqotadi degan umiddaman. So'ngraki darsimizga qadar ko'rishanadek. Xayrli kun.